Süleymanov arasında bir bərabərlik. Siyasi məhbus Polad Aslanovun qardaşı Ombudsman aparatının əməkdaşının şikayəti əsasında 5 sutka inzibati qaydada həbs edilib. Bu barədə Müdafiə Xətti Təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov məlumat verib. Hüquq müdafiəçisi Polad Aslanovun durumunu nəzərə alaraq, Ombudsman əməkdaşının məhbusun ailəsinə biraz daha anlayış göstərilməli olduğunu qeyd edib. Ətraflı video sujeti izləyək. Ombudsman aparatının əməkdaşının şikayəti əsasında siyasi məhbus Polad Aslanovun qardaşı inzibati qaydada 5 sutka ərzində belə deyək də saxlanılıbdır, həbs edilibdir. Söhbət edən gedir. Biz başa düşürük. Ümumiyyətlə, münasibətlər sistemində vətəndaşla məmur arasında qarşılıqlı olaraq bir anlayış, etina, hörmət ruhunda təbii ki, təmas başlamalıdır. Amma düşünməliyik ki, bu tipli ailələr, onların yaxınları cəmiyyətin həssas segmentinə aiddir. Adamın qardaşı siyasi məhbus həyatı yaşayır və 2 ilə, 3 ilə deyil, 16 il müddətinə azadlıqdan məhrum edilib. Hansısa şikayəti ilə bağlı olaraq Ombudsman aparatı ilə əlaqə saxlayır. Doğrudur, xidməti telefona deyil, birbaşa fərdi istifadədə olan belə deyək, mobil telefona zəng edib. Nəsə bir telefonda müəyyən bir narazılıq olubdur. Vətəndaş hətta bizdə olan məlumatlara görə müəyyən dərəcədə əsəbi olubdur. Bu qarşı tərəf Ombudsman aparatının əməkdaşı bundan qızıqlanıbdır və hesab edib çox təhqir olunur və s. Aparatın əməkdaşının şikayəti əsasında polis hərəkətə keçib və siyasi məhbusun qardaşını 5 sutka ərzində inzibati qaydada həbs edib. Bilirsiniz, bu əslində həm xoşa gəlməz, həm də biraz belə deyək də çox fəna bir prezidentdir. Yenə deyirəm, hüquq müdafiə təşkilatı ölkənin daxilində mühüm əhəmiyyət kəsb edən bir institut Ombudsman aparatının şikayəti əsasında üzə siyasi məhbusun ailə üzvünün inzibati qaydada həbs edilməsi hər halda xoş təcrübə vəd eləmir. Biz bunu Müdafiə Xətti İnsanları Təşkilatı olaraq pisləyirik, narazılığımızı ifadə edirik və düşünürük ki, bəli, bu tip insanların, belə həssas ailələrin və onların yaxınlarının qarşısında onlar bəzən haqsız olsa da belə zor. Səhv deyirəmsə, əlavə elə. Biz çalışmalıyıq ki, dözümlü olaq, anlayışlı yanaşaq və o həddə qədər ki, təbii ki, qarşı tərəfin əməlləri ictimai təhlükə kəsb eləmir, cinayət qanunvericiliyi ilə cəzə təhdidi altında alınmalı olan bir hərəkət və ya hərəkətsiz deyil. Başqa sözlə desək, cinayət deyilsə, telefon danışığı ilə iki nəfər şəxsin arasında səs tonunun qalxıb enməsi, müəyyən bir, yenə deyirəm, mürəkkəb bir danışığın, xətirə dəyməliyin, təhqir etmənin və s. anlamalıyıq ki, yenə deyirəm, qazimizdir, şəhid ailəmizdir, siyasi və bizdən məhbusların ailələridir. Bunlar onsuz da bugün Azərbaycan hökumətinin pressingi və təzyiqi altında qan ağlayır, inləyir. Və üstəlik də hüquq müdafiə təşkilatları olaraq, hüquq müdafiəçiləri olaraq biz onlarla danışıqda, söhbətdə, təmasda müəyyən mənada tolerantlıq, dözümlülük və səbir nümayiş etdirməsək, onda biz adımızı nəyə görə hüquq müdafiə təşkilatı qoymuşuq?